Xırdalan şəhərinin mərkəzində, Köhnə bazarın qarşısında yerləşən gördüyünüz bu gözəl hündür mərtəbəli binada qanuni 4 otaqlı Leninqrad proyektli bir gözəl bir təmir olunmuş mənzilimiz var. Dəyərli izləyicilər, bugünkü gündə qiymət çox gözəl bir qiymətdir. Binamız tam yaşayışlı binadır, sənətimiz çıxarışdır. Bilənlər, tanıyanlar bu ərazini yəqin ki tanıdılar. Köhnə bazarın tam qarşısına yerləşən gözəl bir məhəllələrdən birindəyik. Məktəblərin, bağçaların tam yanında. Gedək mənzilimizin içərisinə indi isə. Daxil olduq mənzilimizin içərisinə. Təqdimata başladım sizlər üçün ən birinci geniş ölçüyə malik olan qonaq otağımızdan. Qiyməti gəlin sizlərə açıqlayım, dəyərli izləyicilər. Qiyməti 128 min manat təşkil eləyir. Çıxarışı əldədir. Baxın, qeyd elədiyimdə ünvanı Xırdalanın tam mərkəzindədir. Mərkəz dediyimiz ərazidə. Məktəblərin, bağçaların, bazarın, böyük ticarət mərkəzlərinin tam yaxınlığında yerləşir. Dəyərli dostlar, dəyərli müştərilər. Əgər sizin də satışda mülkləriniz varsa, bizə müraciət eləyə bilərsiniz. Tez bir zamanda istər satılmasında, istər alınmasına köməklik göstərə bilərik. Gedək evimizin əsas giriş qapı hissəsinə. Evimizin əsas giriş qapı hissəsi, əsas girişdən daxil olarkən ümumi sanuzellər və mətbəx hissəmiz qarşıdadır. Ayrı-ayrılıqda ümumi sanitar qovşaqlarımız. Burada gördüyünüz qapılar isə yataq otaqları. Gəlin sizə birinci yataq otağından təqdim edeyim. Belə deyim, Xırdalan şəhərində ana bala parkı deyilən bir ərazi var. Mənzilimizin birbaşa panoraması həmən parka baxır. Həqiqətən də möhtəşəmdir. Mərkəzi yolun tam kənarında yerləşir. Parkın qırağında. Gözəl genişliyə malik, qanuni 4 otaq Leninqrad layihəlidir. Burada üçüncü otağımız yerləşir. Geniş eyvana malikdir. Eyvan hissəsini də sizlərə təqdim eləyəcəm. Dəyərli izləyicilər, satışda sizin də belə gözəl mülkləriniz varsa bizə müraciət eləyə bilərsiniz. Bura eyvan hissəmizdir. Baxın, Xırdalan şəhərinin mərkəzi yolu, Heydər Əliyev adına park, binanın qarşısında olan park da buradadır. Həqiqətən də çox gözəl, üstünlüyə malik bir ərazidir. Demək olar ki, 3 otağın üçündən də çıxışı var birbaşa çölə. Baxın, burada yerləşir növbəti dördüncü otağımız. Böyükdür, kifayət qədər geniş ölçüyə malikdir və sonunda sanuzelləri təqdim edirəm sizlərə. Hamam otağımız. Qiyməti bir daha açıqlayım. 100. Satış qiyməti 128 min manatdır. Burada geniş ölçüyə malik olan gözəl mətbəx. Diqqətinizə görə təşəkkürlər.